Salam dəyərli izləyicilər. Ağırlıq qüvvəsi ilə bağlı belə bir suala baxaq. Bir-birinə toxunan E radiuslu iki polad kürə arasındakı qravitasiya cazibə qüvvəsi F-dir. Hər birinin radiusu 2R olan polad kürələr bir-birinə toxundurduqda onlar arasında qravitasiya cazibə qüvvəsi nəyə bərabər olar? Demək, birinci şəklə görə qravitasiya cazibə qüvvəsini yazsaq, F1 bərabərdir olacaq J M1 M2 bölünsün. Kürələrin mərkəzi arasındakı məsafə, birinci şəklə baxsaq, mərkəzi arasında məsafə 2R olduğuna görə kvartal üsulda yazsaq olacaq 4R kvadratı. Məhz birinci halda qravitasiya qüvvəsinin məsəl şərtində F olaraq bizə göstərilib. Onu da F yazarıq. İkinci şəklə baxdıqda isə yazarıq F2 bərabərdir J artıq M1 M2 deyil, M1 iştirik Brusun M2 iştirik yazmalıyıq. Çünki kürələrin radiusları dəyişibsə, demək kütlələr də fərqlidir. Bölünsün, yenə də ikinci şəklə diqqət etsək, kürələrin mərkəzi arasındakı məsafə 4R olduğuna görə 10 kvartal yazsaq olacaq 16R kvadratı. İndi isə M1 M3 tapmaq üçün sıxlıq üsulundan istifadə etməliyik. Yəni, rho bərabərdir M bölünsün V yazarıq. Burada M bərabərdir rho vuraq V şəklində. Bu da bərabərdir. Rho qalacaq yerində sıxlıq. Həcm kürə formasında olduğuna görə kürə həcmi açıb yazarıq. 3-dən 4 pi R-in kubu. Bunun üstündən də görünür ki, sümük kütləsi onun radiusundan kubu imzasıdır. Demək, ikinci şəkillərdə hər dəfə radiusu 2 dəfə artdığına görə kütlələri hər biri 8 dəfə artmış olacaq. Olacaq J 8M1 vurulsun 8M2 bölünsün 16R kvadratı. Bu da bərabərdir 64 vurulsun J M1 M2 bölünsün 16 isə yazarıq 4 vurulsun 4R kvadratı şəklində. Burada J M1 M2 bölünsün 4R kvadratı əvvəlki ifadədir deyə bunu F ilə saxlaya bilərik. 64 ilə 4-ü xəsafarsaq qalacaq 16. Demək, ikinci halda cazibə qüvvəsinin qiyməti 16 F-ə bərabərdir. Doğru cavab D variantı. Sağ olun, növbəti videolarda görüşənədək.